Ya bir hamımızı gözler. Hamımızı gözler. Dilə Harun Rəşid qəbirsanlıqdan, Harun Rəşidin bir dənə vəziri var idi qəbirsanlıqdan keçəndə deyir gördü Bəhlul dayanıb qəbirsanlıqda. Bəhlul o şəxs idi ki özün dəlliyə vurmuşdu. Gördü Bəhlul dayanıb insanlar ki ölüblər olanın sümüklərini götürür, o sümüyü o yana qoyur, bu sümüyü bu yana qoyur, bunu belə eləyir, onu belə. Deyir vəzir baxdı buna dedi sən neynirsən? Bu cavab verdi ki, deyir, mən dayanmışam burada. Bilirsən də bu qəbirsanlıq elə bir yerdir ki, bura şahlar da ölür gəlir, qullar da ölür gəlir, vəzir də ölür gəlir, ticarət edən də ölür gəlir, kasıb, imkanlı fərqi yoxdur. Hamı ölür, axırda gəlir qəbirsanlığa. Deyir, mən burada dayanmışam, o şahın bir sümüklərini düzəldirəm, vəzirin sümüklərini düzəldirəm, qulun sümüklərini düzəldirəm, kasıbın sümüklərini düzəldirəm, amma o qədər düzəldirəm, sonra baxıram qırağdan, görürəm bu şahla bu qulun heç fərqi yoxdur. Sümüydü, o da sümüydü. Bir fark görünmür. İmkanlının sümüklərinə baxıram, sonra baxıram kasıbın sümüklərinə, görürəm heç fərq yoxdur burada. Dedi, benim yer tapmadım gəlib oturmağa. Dedi, o insanlarla otururam, əyləşirəm, onlar çox əziyyət verir mənə. Bura sakitliydi, burada mənə əziyyət verən yoxdur. O da bəzi ölülər dirilərdən yaxşıdır. Dedi, sən danışırsan bu ölülər. Dedi, danışıram, cavab verir, bəli verir. Nə danışırsan, nə cavab verir. Deyir, mən bunlara bir dənə sual vermişəm ki, deyirəm ki, siz nə vaxt burdan qalxın, məhşərə tərəf üst tutacaqsınız, qiyamətə gedəcəksiniz. Onlar hamısı mənə cavab verir ki, biz hamımız sizi gözləyirik. Siz nə vaxt gəlib tutarsınız, hamımız birlikdə qalxacaq burdan, gedəcək qiyamətə. Yəni, qəbirlər sizi gözləyir. Gəlin ki, biz də gedək də. Yəni, hamını qəbir gözləyir. Hamımızı gözləyir, özümüzün bir dənə qəbri bizi gözləyir oradan.